Ana Rakı Şevin adını eşidəndə insanın ağlına bir neçə nüans gəlir. İnatçıl, tələbkar, istedadlı, iddialı, dünyada tanınan stilist və cavanlaşdıran insan. Son məqam Türkiyə mediasının Anar haqqında olan fikridir. Stilist gözəlləşdirmir, hətta yaşlı insanları belə 20-30 yaş cavanlaşdırır. Sözsüz ki, bu amil onun haqqında olan müsbət imic yaratsa da, düşmənlərini də qarın ağrısına salır. ...2018-ci il daxil olan kimi, səsi sorağı, əlişlərinin sehri bütün dünyaya yayılan stilist Anar Ağakişiyev yeni ilə böyük uğurlarla başlayıb. Ayın 4-ü mənim üçün həyat tamam başqa cür başladı. Çox şadam, çox sevinirəm. Ayın 4-ü bütün elə bil növbəti dəfə dünya mətbuatında mən haqqımda məlumat çıxdı. Amma bilirsiniz, belə işıq sürəti ilə bu dəfə tam fərqli oldu. Keçən dəfə də çıxmışdı 1000-dən artıq saytda, amma bu dəfə dünyanın bəlkə Mozambik dövlətində də mən haqqımda bilirlər artıq. Qardaş dövlət Türkiyədə də çıxdı, çox məni sevindirdi bu məqam. Anarın əlişi, istedadı və yenilikləri Türkiyə mediasında da möcüzə dəyişim olaraq qiymətləndirildi. Xanımları yarım saat ərzində 20-30 yaş gəncləşdirdiyi diqqətə çatdırıldı. Oturmuşdum kafedə rəfiqəmlə, bir də gördüm ki, Instagramda direktimda taf batara məktub. Girirəm video show TV, WhatsApp-da var, show TV nədir, ana haber nədir. Makyaj birçok kadın için önemli bir konu. Birkaç kalem ve fondötenle yılların izlerini silmek bile mümkün. Tıpkı Azeri makyaj sanatçısının yaptığı gibi. Ondan sonra da Koreya'da, Hindistan'da, Japonya'da, da Instagram'da hamısını koymuşam. Her yanda Yunanistan'da, Avropanın bütün dövlətlərində çıxdı. Qıskananlar çartlasınlar. Doqquz dəqiqə sifarişli Bəyaz TV-də süjet olar. Mən lişni 1 milyon dollarım var, məsəl üçün. Show TV-də sifarişli sürət idisə, Nigar Cəmal nə gəzirdi orada və yaxud da Günay İbrahimi nə gəzirdi, çıxartdırardım da, deyərdim ki, bunu verin, Şəbinəm Tovuzdunu da veriblər, məsəl üçün. Özləri girib götürürlər. Anar, bu qədər böyük uğuru görüb, zəng eləyib, təbrikləri çatdırmamaq ancaq paxıllıq ola bilər. Bəs yaxın ətrafının bu məsələyə reaksiyası necə oldu? Çox adam heç zəng vurmadı, sanki heç nə olmamış kimi. Amma çox adam təbrik elədi, mindən çox məktub almışam direct email-də. Buradan sizin vasitəsilə müraciət eləmək istəyirəm ki, direktə yazmasınlar, komentariyada yazsınlar, mən komentariyanı oxuyuram, çünki çatdırmıram direktə. Mənə sual verdilər, kimlər səni təbrik elədilər. Mən də söylədim ki, flankəs, Sevda Yahyayevə, Əkizlər, Nanə, bir də kimsə yadımdan çıxıb. Aparcı mənə sual verir ki, Röyə səni təbrik elədi. Nə alaqa? Aparcı niyə görə qalmaqal yaradır? Niyə görə məhz Röyənin adını çəkir, Röyə təbrik elədi? Mən də cavab verdim ki, yox, təbrik eləmədi. Mən yalanla necə deyim ki, məndə yalan yoxdur. Stilistin belə bir möcüzə dəyişimini görüb, başına ağrılar girən bəzi insanlar həmin dəyişimdə işıq effektlərinin və ya xüsusi proqramların rol oynadığını ortaya atdılar. Çəkirəmsə onu telefonla, professional kamera ilə çəkmirəm və video qoyuram, şəkil qoymuram ki, şəkil qoymuram ki, yazasız məsəl üçün ki, hə, Photoshopdır, videoda Photoshop etmək mümkün deyil, şıx effektidir. Bunu da söylüyür aparıcı, ayıbdır, bir-birimizi tapdalamayaq.
Anarın uğurlarını görməmək üçün göz qapaqlarını lehimləyən bəzi insanlara isə stilistin cavabı bu cür oldu. Səviyyəsiz kommentariyalarla, işıq effekti də, böyük iş olub, Instagramda oxuyuram, ürəyimə dəyirli olar hamısı. Elə bir edəcəklər, məni qıcıqlandıracaqlar. Bu da olacaq inşallah. Həmin onu yazan adamlar 500 dənə kabinet keçəcəklər ki, gəlib sırf məynə şəkil çəkdirsinlər. Sevinməkdənsə, bunlar belə bir şey edirlər. Axı, mən daim deyiləm nə barədə? Mənim daha çansa yaşım olacaq, 70-80. Mən də bunu edirəm sırf gənc nəsilə yolu açmaq üçün. Belə edəcəklər, çöntük deyəcəm, nə, yox, heç, lazım deyil. Anar, Azərbaycandan köçüb gedəcəyinlə bağlı müəyyən xəbərlər yayıldı. Bu haqda bir açıqlaman olacaqmı? Köçmək məcburiyyətindəyim, amma o demək deyil ki, mən Azərbaycanı unudaram. Azərbaycan mənim anamdır. Heç vaxt. Yəni ki, valideynlərim onsuz da burada qalır, gəlib gedəcəm, amma yalnız irəli. Dostlarım, jurnalistlər təmtərahla yola salacaqlar. Hara köçməyini hələ demirəm, çünki öncədən gedib kontrakt müqavilə bağlayıb, sonra mətbuat kontrakt edəcəm, belə edəcəm. Və budur, artıq gözlərimiz önündə Anar, gördüyünüz bax bu xanımı bir neçə yaş zamanlaşdırmağa nail oldu. Öncəsini sonra görəcəksiniz, bəzi o şıx effekti deyənlər üçün baxsınlar. Bir yaş var. Gözünüzdəki göz görüşünüzdən azdır. Ha, çox gözəl, çox mənə yaraşdılar. Mən heç dəcə inanmıram belə olacağım. Anarı çox sağ ol deyirəm ona. Biz də sonda stilistə uğurlarının davamlı olmasını arzu edirik.